Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Prezident İlham Əliyev Qarabağ futbol klubuna maliyyə dəstəyi göstərilməsi haqda sərəncam imzalayıb. Sərəncam əsasən UEFA Konfrans Liqasının qrup mərhələsində uğurla iştirak edərək növbəti mərhələyə vəsiqə qazanması ilə əlaqədar Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş prezidentin ehtiyat fondundan Qarabağ futbol klubuna 5 milyon manat ayrılıb. Dövlət Şəhər Səlma və Arxitektura Komitəsinin kollegiyasının təsdiqlədiyi yaşayış binaları layihələndirmə normalarına əsasən, bundan sonra Azərbaycanda yaşayış binalarının zirzəmilərindən yaşayış məqsədi ilə istifadə qadağan edilir. Qaydalara əsasən yaşayış binalarında yaşayış otaqlarının otaq, qonaq otağı və yataq otağı kürsülük və zirzəmi mərtəbələrində yerləşdirilməsi yol verilməzdir. Mənzilin yaşayış otaqlarının və digər sahələrinin ölçüləri ergonomikanın tələblərinə uyğun yerləşdirilən zəruri vadanlıq və mebelin yerləşdirilməsindən asılı olaraq müəyyənləşdirilir. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin kollegiyasının təsdiqlədiyi digər normalara əsasən, Azərbaycanda insanlara zərərli təsir göstərən bəzi obyektlərin yaşayış binasının zirzəmi, kürsülük, birinci və ikinci mərtəbələrində ictimai təyinatlı obyektlərin yerləşdirilməsinə də yol verilməyəcək. Sənədə əsasən həmin obyektlər bunlardır. İstismarı zamanı yaşayış ərazisini və ətraf mühiti çirkləndirə bilən kimyəvi və digər məmulatların ixtisaslaşdırılmış satış mağazaları, partlayış və yanğın təhlükəli maddə və materiallar satan mağazalar, sintetik xalça məmulatlarının avtomobil şinlərinin satışı mağazaları, ixtisaslaşmış balıq mağazaları, müxtəlif təyinatlı anbarlar, eyni zamanda topdan satış anbarları, saat 23:00-dan sonra iş rejimi olan bütün müəssisələr və mağazalar, tez alışan maddələrlə işləyən məişət xidməti müəssisələri, hamamlar, saunalar, sahəsi 250 kvadrat metrdən artıq, oturacaq yerlərinin sayı 50-dən çox olan yeməkxana və istirahət müəssisələri, çamaşırxana və kimyəvi təmizləmə müəssisələri, ümumi sahəsi 100 kvadrat metrdən artıq olan avtomat telefon stansiyaları, ictimai tualetlər, dini ayinlər keçirən müəssisələr, binanın hüdudları daxilində və ona bitişik inşa edilmiş transformator yarımstansiyaları, istehsalat sahələri, baytarlıq klinikaları və kabinetləri, tibbi və mayeləşdirilmiş qazdan yanacaq kimi istifadə edən cihazların yerləşdirilməsini nəzərdə tutduğu ictimai iaşə, ticarət, məişət xidməti və digər təyinatlı obyektlər. Bundan başqa Azərbaycanda yaşayış binalarının damında verilişlərin kollektiv qəbulu üçün televiziya anteni və radio verilişi şəbəkə dirəyinin qurulaşdırılması da nəzərdə tutulmamalıdır. Sənədə əsasən damda radio relye dirəklərinin və güllələrinin quraşdırılması qadağandır. Bundan başqa inşa edilən mənzillərin minimum hündürlüyü 2 metr 70 santimdən az olmamalıdır. Mənzillərin daxilindəki otaqlar iç-içə olmamalıdır. Eyni zamanda bundan sonra əlillər üçün inşa ediləcək binalar 9 mərtəbədən yüksək ola bilməz. Pasportlar haqqında qanuna dəyişikliklər edilib. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin dekabr ayında keçirdiyi iclasında müzakirə olunan və parlamentin plenar iclasına tövsiyə edilən pasportlar haqqında qanuna təklif edilən dəyişikliklərə əsasən,
Xarici İşlər Nazirliyi tərəfindən öz vəzifələrini icra etməyə başladıqdan ən azı 15 gün keçənədək Azərbaycan Respublikasının birinci vitse-prezidentinə və vitse-prezidentlərinə diplomatik pasport veriləcək. Eyni zamanda xarici 3 aydan artıq müddətə ezam olunan, yuxarıda sadalanan şəxslərlə birlikdə gedən arvadına və ya ərinə, 18 yaşına çatmamış uşaqlarına, 18 yaşına çatmış əmək qabiliyyəti olmayan övladlarına və 18 yaşına çatmış ərdə olmayan qızına da diplomatik pasport veriləcək. Qanun layihəsinə edilən bir digər dəyişikliyə əsasən isə Azərbaycan Respublikasının birinci vitse-prezidentinə və vitse-prezidentlərinə diplomatik pasport ömürlük veriləcək. Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun baş direktoru Zakir Eminov Azərbaycan rayonlarının bəzilərinin ləğv edilməsini təklif edib. O deyib ki, ərazi bölgüsünün problemi yoxdur, lakin idarə etmədə problemlər var. Direktor bildirib ki, Sədərək rayonunda 3, Xızı rayonunda 6, 7, yeni yaradılan Kəngərli rayonunda 7, Lerik rayonunda 161 kənd var, lakin kəndlərin əhalisinin sayı azdır. O deyib ki, Samu, Xızı, Qobustan, Sədərək rayonlarının xırda bölgüsünə ehtiyac yoxdur. Onlar iqtisadi cəhətdən özünü doğrultmur. Lakin buna baxmayaraq, dövlət tərəfindən rayonların idarə olunmasına kifayət qədər vəsait ayrılır. Zakir Eminov bildirib ki, bu halda həmin rayonları birləşdirmək daha məqsədə uyğun olardı. O deyib ki, idarə etmə strukturunu təkmilləşdirmək, bəzi rayonları ləğv etmək məsələsinə baxmaq lazımdır. Rusiyanın Serpuxov qadın manastırında partlayış baş verib. Məlumatlara görə, qadın manastırının ərazisində yerləşən gimnaziyada naməlum şəxs partlayış törədib. Nəticədə 7-si uşaq olmaqla 8 nəfər yaralanıb. Gimnaziyanın həyətindən keçən 15 yaşlı şəxs də hadisə nəticəsində yaralanıb. Prokurorluq hadisə ilə bağlı cinayət işinə başlayıb. Serpuxov dairəsinin keşişi İqor Cabanın verdiyi məlumata görə, gimnaziyada partlayış törədən yeniyetmə də dünyasını dəyişib. Keşiş deyib ki, rəsmi məlumata görə bunu Pravoslav gimnaziyasının 18 yaşlı məzunu edib. Partlayış nəticəsində bir nəfər hadisəni törədən şəxs dünyasını dəyişib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə dekabrın 14-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Arabir yağış yağacağı gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-9, gündüz 9-11, Bakıda gecə 7-9, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə yağış yağacağı gözlənilir. Bəzi şərq rayonlarında intensiv olacaq, arabir duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 4-8, gündüz 9-13 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.